Bu ifaçı her zaman Eurovision mahnı yarışmasında yaxından izleyir ve destek olur. Bir sözlə, səhnəyə dəvət edirik. Ölkəmizin xalq artisti. Tünzalə Ağayeva. Un autre bon cadeau pour nos amateurs. Tünzalə Ağayeva, elle est vraiment est une chanteuse populaire. Mən bilməzdim ki, mən xalq artisti olacağım. Siz varsınız artık. Hamızın akşamı xeyir olsun. Inside can run from myself, there's nowhere to hide.